Azərişıq Açıq Səhmdar Cəmiyyəti paytaxt və regionlarda, eləcə də işğaldan azad olunan ərazilərdə elektrik təsərrüfatını yeniləyir. Cənab Prezident İlham Əliyevin tapşırıqlarına əsasən həyata keçirilən yenidən qurma işləri Cəbrayılını da əhatə edib. Cəbrayıl şəhərində bir ədəd 3504 kilovoltluq rəqəmsal idarəetmə mərkəzi tikilərək istifadəyə verilmişdir. Məskunlaşma aparılmış Harovlu kəndində, Harovlu kəndi elektrik enerjisi təmin etmək üçün 2 dövrəli 35 kilovoltluq Sipis markalı kabel xətti çəkilmiş, bir ədəd 35 kilovoltluq paylayıcı qurğu inşa edilmişdir. Horovluda 6 müasir tipli 3504 kilovoltluq komplekt transformator məntəqəsi quraşdırılıb. Fərdi yaşayış evləri müasir smart sayğaclarla təchiz olunub. İşıqlarımız çox gözəl, yenidən qurma işləri çox gözəl gedib. 24 saat ərzində heç bir işıqdan problemimiz yoxdur. Gecəmiz də, qaranlığımız da gündüz kimi aydın keçir. Cəbrayıl şəhərinə köç edən sakinlər üçün 2,5 meqavat gücündə 3504 kilovoltluq müasir tipli 4 yeni güc mərkəzi. Həmçinin smart sayğaclar quraşdırılıb. 0,4 kilovoltluq yeraltı xəttlər çəkilib. İşıqla tam təmin olunmuşuq. Heç bir narahatçılığımız yoxdur. Buna görə biz Ali Baş Komandanımıza, 1-ci vitse-prezident Mehriban xanıma çox minnətdarıq, çox təşəkkür edirik ki, belə bir şəraiti bizim üçün yaradıblar. Yaxın gələcəkdə köç planlaşdırılan Soltanlı, eləcə də Fuğanlı, Mərcanlı, Şürbəyli kəndləri, Xudafərin qəsəbəsi istiqamətində metal dayaqlar əkilib. 2 dövrəli 35 kilovoltluq özünü daşıyan izolyasiyalı naqillər çəkilib. Azərişıq Açıq Səhmdar Cəmiyyəti Cəbrayıl ilə yanaşı işğaldan azad edilən digər rayonlarda, həmçinin ölkənin bütün regionlarında yenidən qurma və əsaslı təmir bərpa işlərini davam etdirir. Görülən bütün işlər abonentlərin dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin olunması, elektrik enerjisi itkilərinin minimuma endirilməsinə hədəflənib.